İnsan yarandığı gündən öyrənməyə, yer kürəsini kəşf etməyə maraqlıdır. Bu dəfə sualtı dünyadan danışacağıq. 20-dən artıq peşəkar dalğıc kimi fəaliyyət göstərən hərbi dəniz qüvvələrinin xüsusi dalğıcı, ekstremal idman növləri üzrə diving təlimçisi Elsəvər Əliyevlə sözün əsl mənasında suyun dərinliklərinə baş vurduq. Öncə onu deyim ki, söhbətimizə su idman sarayındakı təlimçi otağında başladıq. Bizim praktiki dərslərimiz bu otaqda keçir. Avadanlıqların yığılması, hidrokostyumlar və bütün dalğıc avadanlıqlarına aid dərslərimizi biz bu otaqda keçirik. Burada gördüyünüz kimi bir neçə plakatlar da ibarətdir. İndi sizin bu hidrokostyum seçməyiniz barədə burada gördüyünüz kimi suyun temperaturu və hidrokostyumun qalınlığı göstərilir. Və hal-hazırda bizdə hovuzda suyun temperaturu 27 dərəcə olduğu üçün sizə qısa hidrokostyum geyindirəcəm. Burada gördüyünüz kimi uşaqlar üçün, xanımlar üçün və hər formada, hər ölçüdə maskalar var. Çünki insanların sifətləri fərqli olduğu üçün maskalar da olur ki, bir maska bir insanda rahat olur, başqa insanda bəli, burun çəpərini əzir və yaxud gözlərdə, yanlarda narahatçılıq olur, maska su keçirdir. Dalğıc maskası alarkən belə deyək, maskanın sadə bir yoxlanma forması var. Maskanı bu vəziyyətdə üzünüzə tutursunuz və burnunuzdan nəfəs çəkirsiniz, yüngül. Baxın. Maska düşmürsə, deməli, maska hava keçirmir və sizin sifət cizgilərinizə uyğundur. Buradakı dalğıc geyimini, rahat nəfəs ala biləcəyimiz hava balonlarını gördükcə, mən də təlimçimizlə birgə diving öyrənmək istədim. Budur, təlimçimizin nəzarəti altında xüsusi kostyumlar geyinilir və ən həyəcanlı anlar bundan sonra başlayır. Müsahibim deyir ki, diving etməyin yaşı yoxdur. 14 yaşdan 80 yaşa qədər hər kəs bu peşə ilə məşğul ola bilər. Üzməyi belə bacarmayan insana diving öyrətmək mümkündür. Çünki bu hidrokostyumu geyinəndə insan artıq batmır. Suyun altında üzmək isə üstündə üzməkdən tamamilə fərqlidir. Dərinliyə indikcə gördüyün mənzərəni sözlə ifadə etmək mümkün deyil. Gərək ki, canlı şahid olasan. Artıq Azərbaycanda 3 beynəlxalq federasiya üzrə biz dərslər keçib və beynəlxalq sertifikat verə bilirik. Bu, bizim ölkə üçün çox böyük bir göstəricidir. Çünki biz hal-hazırda böyük bir həcmdə belə turist axınını qarşılamağa qadirik. Xəzər dənizinin bizim Azərbaycan ərazisində olan çox sayda adalarımız var. Və o adaların ətrafında, inanın mənə ki, bu təmizlikdə su var. Siz su altında üzürsünüz və hər yer saxsı qablardır, hər yer saxsı qablardır ki, o qablardan 7-ci, 8-ci əsrdə insanlar istifadə edir. Böyük iki şəhər olub orada ki, o şəhər sonradan suyun altında qalır. Su altında batmış gəmilər var ki, hər bir gəminin bir tarixi var, hər bir gəminin bir həyat yolu var. Bunları oxumaq, maraqlanmaq, sonra gedib o gəmini suda görüb, ona toxunmaq və onları öz gözündən görmək, o başqa bir hisslərdir. Yəni, onu quruda yaşamaq mümkün deyil. Beləcə fərqliliyi sevən, macəranı quruda deyil, dənizdə, okeanda bir sözlə suyun altında axtaran hər kəs diving edə bilər. Öyrənmək isə gec deyil.